Sizin bacınız ifaçıdır. Biz ailəlikcə maşallah ifaçıyıq hamımız. Ata tərəfdə, ana tərəfdə çoxlu musiqiçilər var. Evdə hamı oxuyur. Bəli. Kim oxuyur evdə? De görüm. İlk növbədə atam, sonra anam. Onlar 20 ildir ki bu sənətdədir. Atanın adı nədir? Yaşar. Yaşar. Ananın adı nədir? Samirə. Yox, yəni sənət adları necə gedir? Yaşar məsələn, Əlizadə. Yaşar və Samirə. Yaşar və Samirə duetləri gedir. Sonra bacın da duet oxuyur. Bacım Ramenna. Ramenna. Ramelna. N. Ramenna. İki N. Maşallah adlar var ha. Sumay, Ramenna. Bir bacınız da ifaçıdır. Onun adı nədir? Xeyirli, iki bacı. İki bacısınız. Bəli. Ramenna. Xalam qızı da ifaçıdır. Xalam qızı da müğənnidir. Bəli, bəli. Röyalə Əliyeva. Bir 5 il estradaya heç kim gəlməsin. Hamısı bir evdə, hamısı oxuyurlar. İndi mənə deyirlər ki, baxın, ver o mikrofonu da mənə. Hörmətli tamaşaçılar, bu Sumay xanımın atası da buradadır. Anası da buradadır. O bacısı Ramenna da buradadır. Deməli, onların bir yerdə bir mahnıları var. Dinləmək istəyirsiniz? Çağırın mı? Ailə qrupu. Dəvət edirəm, xahiş edirəm, buyursunlar bura. Gəlin, bax, atanız burada. Dediyi atası budur. Yaşı, cavan oğlan da elə bil qardaşısınız. Necəsiniz? Mən ilk öncə sizi təbrik edirəm. Sizin bu gözəl verişinizə uğurlu belə yollar arzu edirəm. Burada oturan tamaşaçılar, ekran qarşısında oturan tamaşaçıları salamlayıram. Eşq olsun sizlərə. Və sənətkarlarımızı salamlayıram. Çox sağ olun. Deməli, ha, işləyir mikrofonlarımız. Qoy xanım da bir danışsın. Denə, axşamınız xeyir olsun. Dəyərli qonaqlar, möhtərəm qonaqlar, Azərbaycan xalqı. Mən də qarşıda gələn həmrəyli günü münasibəti ilə xalqımızı təbrik edirəm. Elimizə, obamıza xoş günlər arzulayıram. Allah Allah hər evə, hər ocağa xoş günlər nəsib etsin. Təşəkkür edirəm. Əzan bəy, sizin də verişiniz uzun ömürlə axarlı olsun çok inşallah. Çox sağ olun. Çox təşəkkür. İndi bir görək, bacısı da danışacaq. Hə, danış görüm, Ramenna xanım. Axşamınız xeyir olsun. Mən də salamlayıram Azərbaycan xalqını. Qarşıdan gələn bayramınız mübarək olsun. Bu qədər. Evin ən danışmayanını gətirib çıxartmışam verilişə. Danışanlar oturublar səhnə arxasında. Mahnının adı nədir? Qoy sizlə danışım. Qız onsuz da heç nə danışmır. Gələndən bir dənə mahnının adını deyib dur. Həyat gözəldir. Həyat gözəldir. Çox gözəl bir mahnıdır. Mahnını ərsəyə gətirən Rubail qardaşımızdır. Hə, nə gözəl. Bir daha can sağ olsun. Rubail Əzimov. Rubail Əzimov. Buradan salam edirəm ona. Salamlayırıq qardaşımızı. Eşq olsun. Əziz dostum. Amma sən, mən səni ayrıca çağıracağım programa. Çox istədim, bax, mən. Təşəkkür edirəm, sizə edəcəm ben. Valla, çox yaxşı adamsan sən. Siz bir yerdə haradasa oxuyursunuz mu, haradasa səhnə alırsınız mı? Bir yerdə ailə qrupu olaraq. İlk səhnə hələ sizin verilişinizdədir, Elcan bəy. İlk dəfə burada. Bəli. Ümumiyyətlə, bir yerdə haradasa çıxış edirsiniz mi? Biz hər iki filialında çıxış edirik, bəli. Mən efirdə... Mən efiri demiştim. Bir dənə sual verim, çox yormuram sizi. Buyurun. Adətən kök adamlar qara geyinirlər ki, arıq görünsünlər. Siz hamınız maşallah arıqsınız. Niyə qara geyinmisiniz? Bizim rəngimiz qaradır. Şəxsən mənimki qaradır. Rəngimiz qaradır nədir, ay qız? Yəni, ən çox sevdiyim rəng qaradır. Hə, sevdiyiniz rəng qaradır. Mikrofonlarımı verin. Sizə çox təşəkkür edirəm. Çox sağ olun. İnşallah yenə görüşəcəyik sizinlə. Çox təşəkkür edirəm. Qız, sən otur burada, onsuz da danışmırsan.